Azərbaycan şəxsiyyətinə salam. Moskvada keçirilmiş Əliyev Putin Paşinyan görüşünün bizim üçün və nəinki bizim üçün, region üçün nə qədər vacib, əhəmiyyətli olduğunu anlamaq elə də çətin deyil. Sadəcə olaraq həmin sənədləri götürüb sosial şəbəkədə, internetdə kifayət qədərdir. Oxuyub başa düşmək lazımdır. Və onu oxuyub başa düşəndən sonra görürsən ki, həqiqətən də artıq Qarabağ münaqişəsi başa çatıb. Bundan sonra biz regionda deməzdim ki, fövqəl gücə, amma kifayət qədər söz və iş sahibliyinə malik ola bilərik. Bu istiqamətdə çox məqamlar var, hələ bu istiqamətdə bizim çox işlərimiz var, hələ çox çalışmalıyıq, nəzərə almaq lazım ki, düşmən tərəf hələ də bu razılaşmanın, bəyannamənin vacibliyini hələ də başa düşmək istəmir. Amma hər bir halda qarşıda bizi maraqlı günlər gözləyir. Elə bu istiqamətdə də Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlunun çox maraqlı fikirləri var. Öz nöqtəyi nəzərindən baxır və mənə də maraqlı gəlir. Rauf bəy, hər vaxtınız xeyir. Salam aleyküm, xoş gördüm. Həqiqətən də yazdıqlarınızı oxudum və yeni bir istiqamət də tutdum oradan özüm üçün. Və bu istiqamətə keçməzdən əvvəl mənə maraqlıdır. Hər bir halda Moskva görüşündə Azərbaycanın diplomatik uğurunu və əks tərəfin faciəsini istər biz üçün, istər biz üçün yox, daha doğrusu düşmən üçün qəbul eləmək bu qədər çətindir. Yəni, hər şey göz qabağında da artıq. Moskva görüşü ermənilər üçün bir fiyasko oldu. Öncə bundan başlayaq. Bizi özünə düşmən hesab eləyən və düşmənçilik aparan və müharibədə yenicə məğlub etdiyimiz bir ölkə Moskva görüşündən iki məqam gözləyirdi. Bir, Azərbaycanın əlində olan və atəşkəsdən sonra hərbi əməliyyatlar, provokasiyalar həyata keçirərək həbs olunan erməni terroristlərinin geri qaytarılması, bəzi rəqəmlərə görə onların sayı 62, amma Ermənistan mənbələrinin rəqəmlərinə görə 100-dür. İkincisi, Dağlıq Qarabağda, şərti anlamda deyirik, artıq elə bir bölgü yoxdur. Qarabağdakı ermənilərin statusu məsələsi. Və Paşinyanın görüş bitəndən sonra mətbuat konferansındakı ürkək açıqlamalarından çəkinə-çəkinə, qısılmış səslə verdiyi məlumat bundan ibarətdir ki, o iki məsələnin heç biri müzakirə olunmayıb. Əvəzində nə müzakirə olunub? Azərbaycanın gələcək kateqoriyasında təklif etdiyi məsələlər ki, müharibə bitdi, münaqişə bitdi, gələcəyə baxmaq lazımdır. Düzdür, bu ifadə münaqişə bitdi, müharibə bitdi, gələcəyə baxmaq lazımdır ifadəsi bu Azərbaycanın mövqeyidir. Yeri gəlmişkən Rusiya Prezidenti Putin də bu mövqeyi paylaşdı və ifadə etdi. Bax, bu mövqe və açıqlama bəzilərini qıcıqlandırır. Birinci, erməniləri qıcıqlandırır. Onların içərisində bir revanş hissi var və onlar əsəbləşirlər ki, necə yəni bitdi? Münaqişə bitdi demək, hər şey bitdi deməkdir. İkincisi, qərb dünyasını Fransa başda olmaqla Xristiyan klubu ölkələrini qıcıqlandırır ki, necə yəni bitdi? Hətta onların bu prosesdə konservləşdirmə belə onlara sərf eləmir. Qərb dünyası bütün gücü ilə çalışır ki, münaqişə təkrar olsun, Ermənistana bir şans yaransın. Hərbi əməliyyatlar bu və ya başqa şəkildə, hər hansı bir formada bərpa olunsun və pozulsun sistem, orada atəşkəs pozulsun, sülh prosesi pozulsun və heç bir kommunikasiya, heç bir qapı açma, dəhliz açma məsələsi həll olmasın. Çünki o dəhlizdə, o qərb yoxdur. Fransa yoxdur orada. Və bütün gücü ilə Macronun timsalında Hollandiya və başqa ölkələrin, hələ bizim bilmədiyimiz pərdə arxasındakı proseslərin hesabına və gücü ilə çalışılır ki, Ermənistandakı və Azərbaycandakı qüvvələrə, eyni mərkəz eynidir. Bu və ya başqa şəkildə təsir olunsun. Üçüncü dediyim odur, Azərbaycan daxilində də bir qrup var ki, heç cürə razılaşmır və tənqid edir ki, necə yəni münaqişə həll oldu? Onlar bunu başqa cür motivasiya edirlər, deməli, ideologiyalaşdırırlar ki, bəs Xankəndi, bəs Xocalı, bəs Xocavənd, bəs Ağdərə deyilən şərti, tərtərin bir qismi, bəs bundan nə olacaq? Ermənilər başqa cür deyil. Paris və Xristiyan klubu başqa cür formülə edir. Azərbaycandakı apanentlər başqa cür, amma hər kəsin bir məqsədi var. Yenidən hərbi əməliyyatlara rəvaç verilsin, Azərbaycan yenidən müharibəyə soxulsun, Rusiya, Azərbaycan və Türkiyənin
müharibədən sonra birgə əldə etdiyi anlaşma, pozulsun quruculuq anlaşması, kommunikasiyaların açılması, gələcək kateqoriyasında fəaliyyətlərin, komissiyaların qurulması fikir verin. Hər birində Azərbaycanın və Türkiyənin 2+1 modelidir. Ermənistan heç sıfırda deyil. Çünki bu prosesdə həm sərhədləri Rusiya qoruyur, dəmir yolları ki, kommunikasiyada əsas faktor amil olacaq və yollar hamısı Rusiyanın kontrolundadır, Ermənistanın dəmir yolu yoxdur. Və proses o qədər Azərbaycanın xeyrinə gedir ki, strateji olaraq. Bugün, bəli, biz Xan kəndində bayrağımızı hələlik saçmamışıq. Amma axı ikili görüşlər olur, Putin-Əliyev görüşür. Kim etiraz edə bilər ki, o görüşdə məhz bu məsələlər müzakirə olunmur? Xan kəndində Azərbaycanın suveren hüquqlarının bərpası. Və ardıcıllıqlar. Azərbaycan əhalisinin Xan kəndinə köçürülməsi, Azərbaycan köklü Xan kəndi cəmaatımızın oraya qayıtması və digər məsələlər. Bunların hamısı detallardır. Bunların hər biri, deməli, ikili görüşlərdə, üçlü görüşlərdə mütləq və mütləq müzakirə olunur. Şuşanı Azərbaycana qaytaran bir komutan, bir komandan, yəni Xan kəndini qaytarmaq istəmir. Öz apanetləri ondan daha çox istəyir. Mən bugün Azərbaycan siyasətində İlham Əliyevi, Azərbaycan ordusunun nailiyyətlərini görməzdən gələrək tənqid edənlərin bir neçə ay əvvəlki müsahibələrinə baxdım. Hamısı istisnasız olaraq biri belə bir hadisə ola biləcəyini, Azərbaycanın hansısa bir rayonu qaytara biləcəyini, hətta Şuşanı belə demirəm. Heç yerdə ifadə etməyiblər. Nə ifadə ediblər? Bu iqtidarla müharibə aparmaq olmayacaq. Bu iqtidar heç zaman müharibəyə girməyəcək. Bunları neft maraqlandırır. Bunları Bakı maraqlandırır. Qarabağda neft yoxdur. Ona görə də İlham Əliyev oraya getməyəcək, vətəni qaytarmayacaq və s. Söhbət sentyabr ayından, bu ilin sentyabr ayından gedir. Müharibədən bir neçə gün əvvəl verilmiş açıqlamalar, müsahibələr tökün ortaya. İndi Azərbaycan iqtidarını, iqtidar deməyəlim, Azərbaycan prezidentini və onun fəaliyyətini tənqid edənlərin heç biri Azərbaycan ordusunun uğur qazana biləcəyini, Şuşanı qaytara biləcəyini, Füzulini və digər Ağdamı, Laçını, Kəlbəcəri, Cəbrayılı, Qubatlını, Hadrut deyilən Ağoğlanı qaytara biləcəyini ifadə belə etməyib. Tam tərsinə. Propaganda aparıblar ki, iqtidarın ətrafında birləşməyin. Bunlar almayacaqlar, müharibəyə getməyəcəklər. Azərbaycanın Qarabağ məsələsi mütləq və mütləq iqtidar dəyişəndən sonra həll olacaqdır. Amma tam tərsin oldu. Qısa bir zamanda, ildırım surəti ilə. Məsələ, həll oldu Qarabağ münaqişəsi, həll oldu. Bəli, torpaqlarımızın bir qismində erməni silahlıları var. Bəli, torpaqlarımızın bir qismində Rus sülh məramlıları ayrıcı funksiyanı və sülh funksiyasını həyata keçirirlər. Amma gəlin baxaq. Rus sülh məramlıların girişi ilə Azərbaycan rəhbəri Türk qoşununun Azərbaycanda və Ağdamda konutlanmasını təmin edib, balanslaşdırıb. Laçın dəhlizi vasitəsilə ki, humanitar dəhlizdir və bir müddət sonra onun istiqaməti dəyişəcək, Laçından keçməyəcək. O dəhliz vasitəsilə, bax, indi danışacağımız. Moskvada əsas mövzu olan Naxçıvan dəhlizinin, Mehri dəhlizinin alınmasını kompensasiya edəyib. Yəni, bu iki güzəşt, iki mühüm önəmli qazançla kompensasiya olunub və balanslaşdırılıb. Dediyimiz kimi, Rus qoşunu gəlibsə, Türk qoşunu da gəlib və Türkiyə artıq prosesdədir. Ağdamda yerləşəcək. Rusiya, Türkiyə arasında bununla bağlı anlaşma var. Düşünün, NATO qoşunları Azərbaycana gəlir və Türkiyə buna razılıq verir. Bundan yüksək diplomatik uğur ola bilərmi? Rusiya buna razılıq verir. Bərabər generallar bərabər çalışacaqlar, bərabər işləyəcəklər. Və bundan sonra Türkiyənin və Azərbaycanın, arazi Azərbaycandır. Artan təşəbbüs və iddialarını siz düşünün. Artan təşəbbüs və iddialarını. Və gəldi isə, deməli, Laçın koridoruna balans olan və Azərbaycanın strateji maraqlarına, Türkiyənin strateji maraqlarına uyğun olan Turan qapısı, Mehri dəhlizi.
Naxçıvanı Zəngilanla və Azərbaycanla birləşdirən, bilirsiniz, Naxçıvan eksklavımız olaraq bizim quru əlaqələrimiz yoxdur. Biz bunu 30-40 il sonraya xəyal edirdik. Ki, əcaba 30-40 il sonra biz bu dəhliz məsələlərini həll edə biləcəyikmi? Hətta görünmürdü, mümkünsüz görünmürdü. Görün, necə istifadə elədi məqamdan Azərbaycan rəhbəri və Azərbaycana o dəhlizi aldı. Türkiyə ilə Azərbaycanın quru yolları yarandı. Türkiyə ilə Rusiyanın dəmir yollarını birləşdirdi Azərbaycan dövləti olaraq. Və böyük bir tranzit xabı yarattı. Müharibənin yekunlarına baxın siz. Həm vətən torpaqları qayıtdı, həm Şuşa qayıtdı, Qarabağ məsələsi. Demək olar ki, münaqişə olaraq həll oldu. Ermənistan bir millət olaraq sındırıldı. Dünya güclərinin Azərbaycan torpaqlarında ikinci erməni dövləti yaratma ideyası darmadağın oldu. Böyük güclər istəyirdi bunu. Və həm də eyni zamanda Azərbaycanın ekonomik olaraq irəliyə sıçramasını təmin edəcək, Azərbaycan nefti qədər Azərbaycana fayda gətirəcək bir şimal-canub dəhlizinin yaradılmasını təmin etdi. Hamısı 44 günün içərisində oldu. Və Moskvadakı qərarlara baxın. Birində də erməninin gündəmi yoxdur. Bir dənə punktun birində də erməniyə aid bir gündəm yoxdur. O gündəm var ki, o gündəm Azərbaycanı sərf edib və Azərbaycan təklif edib. O gündəm nədir? Kommunikasiyaların açılmasıdır. Yəni, Naxçıvanın blokadadan qurtuluşudur. Diqqət onun üzərində. Və bunun üçün üçlü komissiya yaradılıb. Ermənistanda iştirak eləməklə. Görün, Ermənistan necə sındırılıb. Azərbaycana sərf edən, Azərbaycanın xeyrinə olan bir dəhlizin yaradılmasında iştirak edir. Amma təkcə burada Azərbaycanın və Türkiyənin faydaları yoxdur ki, bu Rusiyanın da faydasına da. Bu İranın da bir şansıdır. Və eyni zamanda bu geri zəkalı erməni liderləri də anlamalıdır. Bu onların da şansıdır. Əlləri əkməyə çatacaq. Əlləri çörəyə çatacaq. Nə var ya bu yerini doldura da bilmirlər. O torpaqlarda onlar neyə necəkdir? Azərbaycan torpaqlarını işğal etdilər, oraya, onlara məzar da belə olmadı. Öldülər, bizim torpaqların üstündə çürüdülər. Torpağımızın altına belə qoymadıq onları. İndi hələ də meyit yığırlar. Oranı məskunlaşdırmağa adamları belə yox. Erməni mi var? Ermənistanda belə erməni qalmayıbdır. Və bu proses, indi Rusiya sülh məramları hər halda daşıyır, gətirir, yerləşdirir. Rusiyanın da burada özünün maraqları var. Çünki sabah birisi gün Türkiyə ilə masaya oturacaqlar. Amma siz bir il sonranı düşünün, orada erməni qalacaq. Kim yemləyəcək, kim yedizdirəcək, kim onlara baxacaq, kim işığını, qazını təmin edəcək. Əgər Azərbaycan pasportunu qəbul etməsələr, Azərbaycanın yurisdiksiyasını, dövlətini qəbul etməsələr, Azərbaycan onlara o çörəyi verəsi deyil, o işığı, o qazı verməyəcəkdir. Hə, Azərbaycanı biyət edəsələr və Ermənistanla əlaqələr kessələr, Azərbaycan öz vətəndaşına baxacaqdır. Və Azərbaycanın o bölgədə yaratdığı kommunikasiya xabından, o dəhlizdən onlar da faydalanacaq. Getməkdə, gəlməkdə. Düşünün, Ermənistan Azərbaycanın culfası vasitəsilə İran üzərindən, İran körfəzindən dənizlərə çıxış əldə edir. İstanbul üzərindən Ağdəniz hövzəsinə çıxış əldə edir. Azərbaycan üzərindən, əgər münasibətlər biz deyən kim olsa və əlimizin altında olsa, Azərbaycan üzərindən Xəzər hövzəsinə çıxış əldə edir. Və Azərbaycan bu proseslə bərabər Ağdəniz və Xəzər dənizi hövzələrini birləşdirir və bir dəhliz yaradır burada. Bu dəhlizdə, bax, bu bölgə xalqlarının və dövlətlərinin hamısının faydasına da Azərbaycan o klasik ipək yolunu demək olar ki, bir müharibə ilə təmin eləmiş oldu. Məsələ o qədər stratejidir. Məsələ o qədər böyükdür ki, bugün demək ki, bu rayon nə oldu, bəs o nə oldu, o birisi nə oldu, hamısı olacaq. Bu qədər böyük bir sıçrayış eləmiş bir dövlət, nəhəng mega projeləri irəliyə sürən dövlət bir şeylər bilir. Bilir ki, bunun iqtisadi qalxınması o qədər dərəcədə yüksək olacaq, güclü olacaq ki. Ermənistan bu türk arealında daha neyə niyə bilər ki? Əgər Rusiyanı da neytrallaşdırdıqsa, əgər Rusiyanı da Türkiyə ilə bərabər Afrika projələrinə, Suriya projələrinə, Liviya və başqa gələcək projələrə qoşa bildiysə, Rusiya-Türkiyə ittifaqı 300 ildən sonra yarandısa dünya dəyişib deməkdir. Mən başa düşürəm, Rusiya amili insanlarımızı qorxudur və bunda haqlıdırlar.
Ama Rusya amili Türkiye'ni de narahat ediyordu zamanında. Türkiye amili Rusya'nı narahat ediyordu. Ama bu iki devlet şimdi görürsünüz Suriye'de, İdlib'de beraber faaliyet gösterdiler. Ortak milisler, polisler kurullar. Faaliyet dediler, keşfiyat faaliyetlerinde vesaire. Hatta İran'la bile Suriye'de emektaşlığa gidiyor. Türkiye ve Rusya üçlü devlet. Aynı modeli Azerbaycan arazisinde küçük bir konflikt onların nezdinde, büyük devletlerin nezdinde bizim için nehenk olan bir problemin hällinde tetbik olundu. Ve çok uğurla tetbik olundu. Yani dünya değişip, çağrışlar değişip, Rusya amilinin özü ne şekilde değişirse biz bunu 44 günlük muharebede görmedik mi? 44 gün Rusya bize dözdü. Ermenistan'ı darmadağın etmemize, Türk bayraktarlarının, Ermeni ordusunu hem de Rus silahlarını darmadağın etmesine Rusya niye dözdü? 44 gün. 2016 yılın aprel ayında 4 gün bile dözmedi. Ve tezik edildi Azerbaycan'a. Biz bilirik bu prosesi. Azerbaycan xeyli ileriye geçmişti. Geri çekilmek mecburiyetinde ve status quo'nun bərpa eləmək mecburiyetinde kaldı. Ama bu defa Azerbaycan ordusu iddia gösterdi, qətiyyət gösterdi ve en esası Türkiye siyasi amil olarak Azerbaycan'ın yanında ve Rusya'nın da dostluğundaydı. Putin ve Erdoğan dostluğu yarandı. Biz bu məqamdan həm Avropadakı pandemiya durumundan, həm Amerikadakı seçkilərin vəziyyətindən, durumundan, həm də Rusya-Türkiyə ittifaqından, Azərbaycan prezidentinin Putinlə olan dostluq münasibətindən, Azərbaycan prezidentinin qardaş Türkiyənin rəhbəri Erdoğanla dostluq münasibətlərindən, hər bir elementdən və faktdan faydalanaraq müharibəmizi apardıq, 44 günlük müharibə vasitəsilə Qarabağ məsələsini həll etdi, eyni zamanda indi bölgə üçün böyük bir İqtisadi qalxınmanı həll etməkdəyik. Bayan da burada bir məqam var. Bəli, perspektivlər, strategiya çox uğurlu qurulub və həqiqətən də uğurlu gedir. Amma aydın məsələdir ki, Ermənistanın özü, bəlkə də özünü bu layihələrdə görmür və yaxud özünü o layihələrdə görməyə hansı qüvvələr qoymur. Hər bir halda məndə belə təsirat yanır ki, istər Laçın dəhlizi, istər biz üçün çox vacib olan həmin o İkinci bir dəhlizimizlə bağlı, Azərbaycanla Naxşıvanı birləşdirən dəhlizlə bağlı hər bir halda hansısa bir qara əməllərə əl atılacaq. Doğru. Çünki doğru. Mümkündür. Dediyimiz kimi, həm istəyirlər hərbi əməliyyatlar bərpa olunsun, Rusya və Türkiyənin ortaq olaraq iştirak etdiyi bu proses bozulsun. Və eyni zamanda da fikir verdiniz ki, Macron Moskvada keçiriləcək görüşü necə pozmalısın? O yarı məxfi bir görüşü. Macron'a o informasiyanı Ermənistanın müəyyən dairələri verdiler. Ve o proses pozmak için Fransa'nın oraya müdaxil olabileceği formatı, Minsk grubu formatını qaytarmaq için teşebbüsler gösterdi ve bunlar devam edecek. Yani hiç de yolumuz hamar olmayacak. Hem dediğimiz gibi o karanlık güclər təkcə Ermənistandan nüfuz eləmir, Azərbaycan içərisinə, Azərbaycan mühacirətinə belə yeni nesil mühacirətinə nüfuz eləyə bilir, problem yarada bilir. Ve aynı zamanda Ermenistan'da ve Azerbaycan'da ve özlerinin elinde olan güclerden de bundan istifade edip Azerbaycan'ın ve Rusya'nın, Türkiye'nin birge faaliyetine, projesine engel olmaya çalışacaklar. Nice ki Qarabağ müharibəsinə engel olmaya çalıştılar. Oldu mu? Olmadı. Bacardık, bunu da bacaracağız. Demek ki yumruq hələ də belə demir yumruq belə qalmalıdır. Eyni zamanda da projelerimizle çalışmalı, işlemeli. Ama demir yumruk hiç zaman bu vəziyyətdən inmemeli. Anladım. Minnettarım Rauf Bey. Çok sağ olun. Ben size minnettarım. Uğurlar size. Həqiqətən də söhbəndə əsasında əbəsilə biz həmin o demir yumruqdan danışmalıyıq. Çünkü bəli, her bir halda əslində qalsa Azərbaycanı çok maraqlı gələcək gözləyir. Və həmin o demir yumruq, yəni Azərbaycanın birliği konkret olarak bizim gələcəyimizi qoruyan və onu sözün əsr mənasında irəli apalan bir amildir ki, ondan mütləq möhkəm tutmalıyıq. Salamat qalın, əsas odur.